La şəfaətə əncəh min tövbə. Tövbədən faydalı, tövbədən üstün şəfaət qapısı yoxdur. Əgər istəyirsən halıva şəfaət olunsun, onda tövbə etməyi bacar. Günah elədin, tövbə elə. Bu günlər bizi dünyanın hər yerindən izləyən əzizlərimiz, hamımız günah eləyirik, günahkarıq. Bugün özümüzə bir söz verək, Allaha tərəf qayıdış eləyək. Əhl-i beytə xatir, Həzrət Hüseynə xatir Allahdan istəyək ki, Allah təbarək və təala bizim günahlarımızı bağışlasın. İslam Peyğəmbəri məsum idi, günahı yox idi. Ən azı bütün həyatında hər gün 70 dəfə əstəğfurullah Rabbi və ətubu iləyək deyirdi. Biz də deyək, kim bizi eşidirsə bunu özünə söz versin. Gündə 70 dəfə əstəğfurullah Rabbi və ətubu iləyək deyək. Həyatında dəyişiklik olacaq. Allah bütün nimət qapılarını üzvə açacaq, bəla qapılarını üzvə bağlayacaq. Biləcək ki, bəndən mənə tərəf dönüş eləmək istəyir.